Hacıqabulda baş verən avtoqəzada 3 nəfər xəsarət alıb. Hadisə axşam saatlarında Şirvan-Hacıqabul magistralının Hacıqabul rayonu ərazisindən keçən hissəsində qeydə alınıb. Yağışlı hava yol nəqliyyat hadisəsinə səbəb olub. Ford markalı avtomobillə Vaz-2106 markalı avtomobil toqquşub. Hadisə zamanı Vaz-2106 markalı avtomobildə olan Şirvan sakinləri 1992-ci il təvəllüdlü Həsənov Fazil siyasət oğlu, 1963-cü il təvəllüdlü Həsənova Məhəbbət Ağa Hüseyn qızı və daha bir nəfər Şirvan şəhər xəstəxanasında ambulator yardım aldıqdan sonra evə buraxılıblar. Faktla bağlı araşdırma aparılır.